Bakıdə ehtiyatda olan ikinci dərəcəli zabit İftixar Dadaşov döyülüb. Bu barada Baku Posta danışan Dadaşov hadisənin dünən baş verdiyini bildirib. Dünən səhər uşaqlarımı məktəbə apararkən telefonuma zəng gəldi. Zəng edən Xalid Hüseynov idi. Dedi, səninlə işim var, nə zaman görüşək? Dedim, günorta görüşə bilərik. Günorta vaxtı uşaqları evə buraxıb, maşını duracaqda saxladım. Binaya yaxınlaşanda blokun qarşısında Xalid Hüseynov və Niyazi Məmmədov, hər ikisi hərbçidir, qarşımı kəsdilər. Salamlaşdıqdan sonra Xalid'dən nə məsələ olduğunu soruşdum. Dedi, sən bizim bölgəni təhqir etmisən, söymüsən. Mən isə əksini təhqir etmədiyimi dedim. Bildirdim ki, hara gedək, hara getsək də hər yer bizim zonadır. Əgər belə bir fakt varsa, gətirin, göstərin, sübut edin, cavab verməyə hazıram. Onlar səslərini yüksəldərək mənə qarşı fiziki təzyiq göstərməyə başladılar. Çevrilib getmək istəyəndə Xalid məni tutub yumruqla vurmağa başladı. Məni vurarkən yuxarı binanın 4-cü mərtəbəsinə baxırdı. Hərbi hissənin komandiri həmin binanın 4-cü mərtəbəsində qalır. Deməli, yuxarıdan onlara baxan, təlimat verən də odur. Üz nahiyəmə kəllə vurdu. Başladı yenə dalaşmağa ki, bizim zonanı məni söymüsən. 2.50 boğazımdan yapışaraq boğmağa başladı. Mən isə heç bir qarşılıq vermədən durmuşdum. Çünki bilirdim ki, bu qurama işdir. Qonşular məni onlardan aldıqdan sonra dedilər ki, bir də sənin maşınını burada görməyək. Söyüşlər, təhqirlər yağdırdılar. Hadisənin səbəbkarı ensaylı hərbi hissə komandiri Sübhan Bəkirovdur. Zabit vurğulayıb ki, Sübhan Bəkirov hərbi hissə komandiri təyin olunandan sonra ona qarşı qərəzli münasibət bəsləyib. Əvvəlcə şöbə rəisi vəzifəsindən aşağı vəzifəyə keçirməyimə dair Müdafiə Nazirliyinə saxta sənədlər göndərib və bunun əsasında qanunsuz əmr imzalamışdı. Mən həmin əmrin qanunsuz olduğunu məhkəmədə sübut etdim. Bundan sakitləşməyən Bəkirov Puta hərbi şəhərcində yerləşən mənzildən ailəmi qanunsuz şəkildə çıxarmaq üçün məhkəməyə başvurub. Bu dəfə də onun iddiası təmin olunmadı. Sübhan Bəkirov 2 ildən artıqdır ki, məni və ailə üzərimi təhdid edir. Qeyd edək ki, Dadaşov hadisədən dərhal sonra 102 xidmətinə zəng edib, ərizə ilə müraciət etdikdən sonra tibbi ekspertiziyaya göndərilib, ekspertizanın rəyindən sonra bölməyə dəvət olunacaq deyə bildirilib.